sevilirken bilmedim. Salam. Sen gittikten sonra necə olmamayan pis. Yaxşıyam. Sən necəsən? Hələ bir soruşursan da, sənsiz illər mənə çətin idi. Ailə qurmuşsan? Yox. Bəs sən necə? Evlənməmişəm. Mən tələsirəm, görüşərik. Mənim həyatımda səndən başqa heç kim olmayıb, olmayacaq da. Yaman gedir zaman, mən gedim sən dayan, əlüdə keçmişim mən. Hara gedirəm, qəmiş kimi çıxın qabağına yiyin. Az minnətin olsun, üç il əvvəl dalınca yalvarırdın, he? Allah eləməsin, cındırın biri, cındır. Düşüb salaram sən təpiyimin altına ya. Duxun çatır, mənə binənə çıtmaq övün. Adamı zorlamayla 15 il bastıraram sən içəri gedərsən. Ana çıtma var, mənlə baxdan zorlamaq oldu, ha? Çəhənəm olu! İş verən səndə? Qoş nə? İstəndi mi?